Azərbaycanda insan kapitalı üzrə forum işə başlayıb. Forumun məqsədi Azərbaycan hökumətinin insan kapitalına investisiya yatırılmasının sürətləndirilməsi üçün dəstəkləməkdir. Azərbaycan hökuməti və Dünya Bankı tərəfindən təşkil olunan 3 günlük forumda ölkəmizdə iqtisadi artım və rəqabət qabiliyyətinin gücləndirilməsində insan kapitalının rolu ilə bağlı silsilə təqdimatlar ediləcək və müzakirələr aparılacaq. Tədbirdə qeyd olunub ki, insan kapitalına qoyulan sərmayə gələcək üçün böyük yatırımdır. Hökumətlər sosial müdafiə, əmək sistemi və bunlarla bağlı təkmilləşdirilməsi mexanizmini düzgün qursalar, cəmiyyətlər daha da inkişaf edər. İnsan kapitalı indeksi 157 ölkənin müxtəlif göstəriciləri üzrə qiymətləndirmələrini həyata keçirir. Azərbaycan bu reytingdə 69-cu yerdədir. Azərbaycan öz gəlir səviyyəsinə uyğun olan ölkələrlə təqribən eyni göstəriciyə malikdir. Amma Azərbaycanın xüsusiyyətlərini, onun zəngin karbohidrogen sərvətlərinə sahib olmasını və potensialını nəzərə alsaq, gözləmək olar ki, gələcəkdə Azərbaycanın göstəriciləri bundan da yüksək olsun. For example, we believe Azərbaycan doesn't